Salam YouTube, Qrafon Online'dır. Bizə dəstək olmağınız üçün kanalımıza abunə olmaq, videoları bəyənmək və paylaşmaq kifayətdir. Başladıq. Bir çoxları mobil prosesor deyəndə sözün nədən getdiyini səhv anlayır. Bu kontentdə sizə mobil prosesorlar, yəni CPU-lar haqqında danışacağım. Mobil industriyada bir neçə CPU chipmakerlar var. Bunların sırasına əlbəttə ki, dünyanın hegemon prosesor istehsalçıları olan Intel və Radeon adlarını əlavə etmirəm. Ən öndə gedən mobil chipmaker şirkətləri əlbəttə ki, Apple və Qualcomm-dur. Bunlardan başqa dünya bazarında digər şirkətlər də var. Məsələn, Cənubi Koreyanın Samsung, Çinin Huawei və Mediatek şirkətlərinin adını çəkmək olar. Dünya mobil cihazlar bazarında Samsung özünün Exynos, Huawei, Kirin, Mediatek isə bir çox müxtəlif konfigurasiyalı mobil prosesorları ilə fəaliyyət göstərir. Prosesor nədir? İstənilən dijital məhsulun bütün komponentləri ilə əlaqəçi rolunu həm də cihazın ürəyi olan prosesor, yəni CPU həyata keçirir. Çox mürəkkəb struktura malikdir. Burada bir neçə növ var. Burada yüksək enerji sərfiyyatlı, aşağı enerji sərfiyyatlı, qrafik hesablamalar aparmaq üçün nəzərdə tutulmuş növələr aiddir. Bir CPU ölçüsünün çox kiçik olmasına baxmayaraq, milyardlarla mikroskopik və ölçülərinin nanometrlərlə ölçülə bilən transistorlardan ibarətdir. 1 nanometr 10^-9 bərabərdir. Bu isə bizim saçımızın telindən dəfələrlə kiçikdir. Mobil cihazlar industriyası son illər daha çox inkişaf etmişdir. Elə buna görə də mobil prosesorlara, onların yüksək sürətlə milyardlarla əməliyyatın saniyənin mində birində aparılması qarşıya qoyulur və bütün chipmaker şirkətlər bazarda olan bu tələbatları qarşılamağa və daha da innovativ həllər axtarıb tapır. İlk vaxtlarda mobil prosesorlar 12 nanometrlik strukturla istehsal olunurdu. Bu yüksək enerji sərfinə səbəb olurdu. Bu isə öz növbəsində mobil cihaz akkumulyatorlarının enerjisinin tez azalmasına və cihazın daha çox qızmasına gətirib çıxarırdı. Sonra nanotexnologiyaların inkişafı ilə chipmaker şirkətləri tədricən nanometrləri azaltmağa və bununla da ilk öncə ayrılan istiliyin azalmasına, smartfon korpusuna daha çox innovativ elementlər yerləşdirməsinə nail oldular. Bazarın tələbləri sırasına oyunların yüksək icazəli, donmadan mobil cihazlarda getməsi və yüksək keyfiyyətli video və şəkillərin çəkilməsi də daxildir. Bu cəhətdən demək olar ki, bazarın bütün oyunçuları göstərilən problemlərin öhdəsindən layiqincə gəlir. Bu prosesorların öndə gedənlərindən biri Apple şirkətinin istehsal etdiyi, hər il yeniləndirdiyi A-seriyalı Bionic prosesorlardır. 2019-cu ilin sentyabrında təqdim etdiyi ən innovativ A13 Bionic prosesoru bütün sintetik testlərdə öz gücünə görə birinci yerə çıxdı. Daha sonra isə 2019-cu ilin dekabr ayında Qualcomm şirkəti Snapdragon 865 flagmanını, yəni qabaqcıl prosesorunu təqdim etdi. Bu prosesor sintetik testlərdə yüksək nəticələrinə, yüksək icazəli foto və video çəkilişlərinə, həm də ilk olaraq yeni nəsil 5G mobil şəbəkələrinin tətbiqinə izin verməsinə görə önə çıxdı. Bundan başqa Çinin və dünyanın texnogiqantı Huawei öz istehsalı olan Kirin prosesorlarından smartfon istehsalında istifadə edir. Daha bir Çin chipmaker şirkəti bazarın tələblərinə uyğunlaşmağa çalışır. Bu, Mediatek şirkətidir. Əvvəllər bu şirkətin prosesorları bazarın tələbinə uyğun gəlməsə də, 2019-cu ildə Helio G90 çipi ilə bazardakı vəziyyətini yaxşılaşdıra bilmişdir. Dünya mobil prosesorlar bazarında ən acınacaqlı vəziyyət Samsung'un Exynos prosesorlarındadır. Siz heç bilirdinizmi, Samsung öz flagman smartfonlarında ABŞ bazarında Snapdragon, Avropa və 3-cü tip ölkələrdə Exynos prosesorlarından istifadə edir. Məsələn, Samsung S20 seriyalı smartfonları ABŞ-da Snapdragon 865, digər ölkələrdə isə Exynos 990 prosesoru ilə satışa çıxarılır. Amma qiymətlərində heç bir fərq olmasına baxmayaraq, məhsuldarlıq göstəriciləri ikincidə daha aşağıdır. Buna görə də hər hansı smartfonu seçməzdən qabaq, mütləq onun texniki parametrlərinə baxın. Qiymətin baha olması, onun heç də hər zaman daha innovativ olması demək deyil. Sizinlə sağollaşmam. Çünki biz YouTube-dayıq.